Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselam ala eşrefil enbiya'i vel murselin. Habibi ilahil alamin, tabibi kulubina ve şefii zunubina. Ebu'l Kasım Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahirin ve la'natullahi ala adaihim ecma'in. Ya Hüseyin, ey aleme server, selam olsun sana ve Habibi Haligi daver, selam olsun sana. Fehrider yer göy sana, sultanların sultanısan. Kâbe'de büt sındıran şiiri hudanın canısan. Rehberi ehli yegin sen, Fatime Reyhanisan, ba vefa aşıkların alemde sen, cananısan, perçemi küfri cihanda ey nigun sar eyleyen, hakimi bi gayreti Şam'ı yıxıp xar eyleyen. Bugünkü bəhsimizin davamında yenə də Əsr surəsinin haqqında qısa izahatdır. Keçən bəhslərimizdə biz qeyd etdik ki, Əsr surəsi zaman ya axşam çağı, axşam üstü ya İmam-ı Zamanın ləqəbi ya insanın ömrü müxtəlif mənalarda təfsir olunur hadislərdə. Hər halda insanın ömrü zaman nöqteyi nəzərindən bu dünyada müvəqqətidir və Allah təbarikə və təala bu üç ayədə, üç cümlədə bəşərin nicat yolun və bəşərin dünya və axirətin xulasa şəkildə nicat yolun bəyan edir. Əslində bu üç ayə ilə bir aləm məsələləri bir kitablarla deyil, onlarla kitablar yazıb insanların hüquq və onların həyat tərzin tənzimləmək olar. Əsr surəsi, yenə də qeyd edirəm, bütün Qur'anın hədəf və xulasəsin bəyan edir. Allah təbarik və teala bütün peyğəmbərləri elə bu hədəflə yollayır ki, Allaha iman gətirsin, salih əməllər yerinə yetirsin, həqqi bir-birinə, həqqi, hüququ bir-birinə başa salsın, həm özünün həqqin, hüququn, həm başqalarının həqq və hüquqların və həm nizami hüquq sistemi ki, bəşəriyyət bugün qərbin əlində əsir yesir qalıb, hələ o kommunizm dövrün nizami hüquq sistemini demirəm, o artıq aradan gedib, baxmayaraq ki, Çin və bəzi ölkələr hələ də ondan əl çəkməyiblər. Hər halda, bugünkü bəşəriyyət içi 200-ə yaxın dünya ölkələri yeganə yolu belə bir
müqəddəs kitabdır və insanlar gələcəklər İslam'a, gələcəklər Qur'an'a. Bütün bəşəriyyət bu hüsula, bu qanuna, bu hüquqa eşq bağlayacaq. Allah buna and içir və insanları bu andla şeytan və şeytan sifət və zalim, diktator, yəzid və fasiqlərin insanları ziyana tərəf çəkib, onların dünyasının fitnə fəsad içərisində keçirdib, onların həq hüquqların payımal edib və onları həm dünyada bədbəxt edib, həm ahirətdə onları bəşəriyyəti, cəmiyyəti ateşin içərisinə atan zərərdən, ziyandan çəkindirir. Surə bir əslində bir əsas ana qanundur, konstitusiyadır xülasə şəkildə. Üç ayə ilə Allah bu ayələrdə qoğa edir. Ona görə də Qur'an möcüzədir, kəlam möcüzəsidir, Allahın möcüzəsidir və hər bir iman gətirən imanın şərtindən biri bundan ibarətdir ki, əgər imanın ətrindən bu insanların iman gətirən, iddia eləyən varsa, eşq bağlamalıdır ki, ey kaş mənim məmləkətim, mənim cəmiyyətim, mənim xalqım ilk növbədə və bütün bəşəriyyət öz konstitusiyasının, öz hüquqların, öz cəmiyyətdə rəhbərlərin və cəmiyyəti idarə edənləri bu əsasda seçsinlər. Bu meyar olsun cəmiyyətin saadətinə görə həm dünyada, həm də axirətdə əbədi bir həyatın yolun təyinidir. Biz Əsr surəsinin ikinci qismətin yenə də təkrar edirəm ki, ilahi bir tövsiyə, ilahi bir qanun ki, Allah təbarəkə və təala onu and içərək bəyan edir, insanların nicat yolu, fəqət fərdi nicat yolundan söhbət getmir burada. Bu surədə və bunun kimi onlarla 124 surədə olan mətləblər, məsələlər bundan ibarətdir ki, Allah təbarəkə və təala həm and içir, həm təkid edir, həm əmr edir, həm moizə edir. Bir hədəflə sizə peyğəmbərlər yollamışam, sizə sonuncu peyğəmbər yollamışam, sizə Quran yollanılıb, sizin rəhbərləriniz məsumdur və əgər 14 məsumun 13-ün şəhadətə yetirmişsinizsə, 12 imamın 11-in şəhid eləmişsinizsə, biri qalıb. O bir imam sağdır, o bir imam bu Qur'anı bütün bəşəriyyətə çatdıracaq və sizin də iman gətirməkdə vəzifələrinizdən biri budur ki, bu zuhurun müqəddəməsin elmi şəkildə, nizami hüquq şəklində gərək Qur'andan çıxarasız və tətbiq eləyəsiz və insanların zehnin artıq məscidlərin küncünə çəkilib, evlərin küncünə çəkilib, mənə dəxli yoxdur, mən qarışmıram, qoy cümlə cəhan, məmləkət batsa da batsın, düşmənlərə möhtac olur olsun, nə işim var? Hər kəs yəzidliyi eləyir, yəzidliyi eləsin, zülm eləyir, zülm eləsin. Diqqət eləyin, Qur'an-ı Kerimdə Allah and içir. Cəmiyyət bu yola gəlməlidir. Cəmiyyətin bu yola gəlməsindən ötürü gərək cəmiyyət özünə salih rəhbər seçə, Allahı tanıyan rəhbər seçə. Elə bu iman gətirib, yaxşı iş görən, həqqi müdafiə eləyən, hüquqları qoruyan, ədalətli olan, səbirli olan belə rəhbərləri İmamlar ki, bunların kamil nümunəsidir. İmam-ı zaman ki, həmin anda, həmin dəqiqədə biz onu görməsəydi, o var, yaşayır.
Ama Müslüman memleketi, Ehl-i Beyt severler, kimin quludular? Kime nökerçilik edirlər? Kimlerin elinde esiri sərgardan qalıblar? Elbette şarabxorların, qumarbazların, kef əhlinin ve sübdən akşama kadar eyşi işletle məşğul olub Müslüman xalqın malın, yeraltı, yerüstü sərvətin çapıb talayıb xaricə daşınıb baş daxildə, xaricdə banclara dolduranlar və bu xalqın etiqadın tam şəkildə aradan aparmaq ötürü sübdən axşama qədər müxtəlif proqramlar, fitnə fəsad yayanlar nə qədər görün bunlar harınlayıblar və öz yolundan cürət eləyiblər ki, müsəlman xalqın Quranına ilişirlər, məcdinə ilişirlər, qadınların örpəyinə ilişirlər, alimləri tuturlar, atırlar zindana, müştehitlərinə ilişirlər, onların təqlid elədiyi, onların ehtiram göstərdiyi və onların müqəddəs, belə deyək, mübarək bildiyi alimləri təhqir edirlər. Və bu da hamının gözünün qabağında baş verir. Bir dəstə zalim və bir dəstə dinsiz, imansız, əqidəsiz, əməli salih, imanın nə olmasını bilməyən, əməli salihin nə olmasını bilməyən və həqdən, hüquqdan yox, sübdən axşama kimi zülm eləyən, təbii ki, fitnə fəsadla məşğul olan rəhbərlər əlində müsəlman aləmi giriftar qalıb. Yalnız o xalq nicat tapır ki və o xalq nicat tapacaq ki, onlar öz konstitusiyaların məhz bu əsr surəsi və Quranda gələn bu cür əmirlərin və göstərişlərin əsasında tətbiq eləsin. O yolda da şəhid versin. Necə vətənin torpağın qoruyar, bir qarışında verməz, öz dinin əqidəsini də qoruyar və o yolda bir nəfər dələduza, bir nəfər quldura, bir nəfər şərabxora, bir nəfər qumarbaza ixtiyar verməz ki, əsl iman gətirən xalq, əsl mübarizə, İslamın ətrindən xəbər olun, xalq icazə verməz ki, gəlsinlər, zalimlar onlara başçılıq eləsinlər. Və bugün bizim zamanımızdə belə bir xalq var, xoşbəxt xalq var ki, öz zamanəsinin ən böyük alimin, ən böyük müştehidin, ən çox imanlısın, ən şücaətlisin, ən çox Allaha yaxın olanın, ən çox biliklisin, ən çox İmam-ı Zamanın eşqi ilə qəlbi döyünən bir alimi, bir müştehidi, bir vilayəti, fəqih ki, Allah bütün müştehidlərimizə inşallah uzun ömür can sağlığı versin, bu gətiriblər məmləkətə, nümunəsi var. Ona görə də bütün dünya imperialistləri və onların nökərləri və müsəlman aləminin də o avamların, cahillərin, nadanların yığıblar hamısın müxtəlif adlarla, müxtəlif ünvanlarla gəlib Əhl-i Beyt məktəbinin, Quran, Peyğəmbər, Əhl-i Beyt məktəbinin prinsip və əsası, Quranı əsası olanda, əsasında təşkil olunmuş bir vilayətin, hakimiyyətin vırmaqdan ötürü gecə-gündüz şeytanı proqramlarını aparırlar. Çox diqqətli olmaq lazımdır. Hər gün bir xəbər eşidəsiniz, onu bilin, xəbərlər və şeytanın planları ancaq Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın məktəbini aradan aparmaqlıqdır. Müxtəlif ünvanlarla, müxtəlif bəhanələrlə və bu məktəbin də qoruyucuları bu günləri bizim müştehidlərimizdir və onların başında ən yüksək səviyyədə bütün qüdrəti ilə, xalqı ilə, bütün vücudu ilə başda gedən vilayət-i fəqi
və o vilayət-i fəqihin hakimiyyətidir. Ki, bütün cəbhələrdə şeytan və şeytan sifətlərin, zalimlərin və imperialistlərin bırnın yerə vırıb və inşallah Allahın köməkliyi ilə vuracaq da və İmam-ı Zamanın zuhuruna müqəddəmə kimi ən böyük qələbələr də inşallah ələ gətirəcək. Və Allah bizlərə ömür versin, tovfiq versin ki, bu yolda biz də öz bacardığımız elmimizdən, imanımızdan, əqidəmizdən, əməli salihimizdən və mübarizə, müqavimət meydanında öndə gedənlərdə olaq. Biz gərək bugün Hacı Talihlərin yanında olaq, Hacı Abdüllərin yanında olaq, Hacı Möhsünlərin yanında olaq və o mübarizlər ki, istər xaricdə, istər daxildə Allahı, Qur'anı, Peyğəmbəri, Əhl-i Beyt əleyhissalamı əsl götürüb, bax bu cür surə əsr surəsi kimi Allahın qoyduğu əmrlərin ardıca gedirlər. Üçüncü ayədə ki, əsr surəsinin mühüm qisməti də elə bundan ibarət idi. Yəni, bir qismətin Allah and içir, and olsun axşam çağına, vəl əsr, innəl insana ləfi xosr. And olsun zamana, and olsun axşam çağına, həqiqətən insan ziyan içindədir. Yəni, bütün insanlar ziyan içərisindədir. Bütün insanlar. İlləl-ləzina amənu və əmilus-salihat və təvasov bil-həq və təvasov bil-səbr. Məgər yalnız istisna var. İman gətirib, Allaha iman gətirib, Allaha eşq bağlayıb, yaxşı işlər görənlər, salih əməllər yerinə yetirənlər, yəni namaz, oruc, ibadət, itaət öz yerində, o imanın içərisində gedir. Ondan əlavə salih, gözəl əməllər, Allahın bəyəndiyi gözəl əməllər yerinə yetirənlər, bir-birinə haqqı məsləhət görənlər, haqqı sifariş edənlər, haqqa dəvət edənlər, haqqın yolundan mübarizə aparanlar, haqqı, hüququ, ilahi, həq, hüquq, ədalət bu yolda daimən mübarizə və müqavimətdə olanlar, və təvasu biz səbr və bir-birinə səbirli olmağı məsləhət edənlərdən başqa. Yəni, iman, yaxşı iş, əməl-i salih, həq yolunda məsləhət, mübarizə, müqavimət və bu yolda səbirli, dözümlü və son nəfəsə qədər bu yolu davam elətdirməkdir. Diqqət edin, bütün Qur'anın məna və məfhum, hədəf bu bir ayədə, bir ilahi kəlamda cəm olunub. Bu surənin əvvəlində də Allahın and içməsi. Yəni, əgər belə olsuz, nicat tapasınız. Cəmiyyət belə olmalıdır. Toplum bu vəziyyətə gəlməlidir. Hər bir fərd öz-özlüyündə, öz ailəsində, öz ətrafında bunu birləşdirməlidir. Bu məsələni şuar və əsl hədəf qərar verməlidir və cəmiyyət də birləşib öz talihin bu ayələrlə həll eləməlidir. Öz talihin zalimlara, diktatorlara, fasiqlərə tapşırmalı deyil ki, otursun məscidin bir küncündə, bəli, iman gətirib, əməl yerinə yetirir, həqqə dəvət eləyir, səbirlidir, amma çöldə zalimlar nə iş görürlər, mənə dəxli yoxdur. Xeyr, bunun hər birisi cəmiyyətin hər bir sahəsinə aiddir. İstər fərdi nöqtəyi nəzərdən, istər ictimai nöqtəyi nəzərdən. Bəs cavanlar, yeni yetmələr, alimlər, ziyalılar bugün oturub bu ayələri, bu ilahi kəlamları elmi məkanlarda hüquqi nöqtəyi nəzərdən araşdırmalıdır. İslamın elmi hüququ, hüquqi nəzəriyyəsi verilməlidir.
və çıxarılmalıdır və təqdim olunmalıdır hər yerdə, mənbərlərdə, fəqət elə fərdi, əxlaqi, nəfsi məsələlərdən danışılmalı deyil. Quran ictimaiyyətdən ötürü gəlib. Peyğəmbərimiz lazım olsaydı, oturardı evin bir küncündə, ibadətini eləyərdi, qutardı, getdi. Niyə gedib bütü sındırırdı? Niyə gedib müşriklərlə 83 müharibəyə qalxdılar? Niyə görə imamlar oturardı evində, heç qaçmazdı heç bir məsələyə? Niyə görə İmam Hüseyin əleyhissalam bu qədər qurbanlar, hamısı məlumdur ki, bəs İslam fərdi məsələ ilə, fərdi iman, fərdi əməli salih ilə bahəm ictimai məsələni də, cəmiyyətin, toplumun talihi də ondan da mühümdür. Ziyan ki, Allah təbarəkə və təala, o zərər, o ziyan ki, and içir ona, həqiqətən bu ziyan əzəmətli bir ziyandır. Yəni, elə-belə ziyan deyil ki, gələsən, bir xəsarət, bir balaca bir ziyandır da, eybi yoxdur, balaca itirdik. İnsan burada bütün şəxsiyyətin əldən verir, bütün həyatın, həm bu dünyasının, həm ahirətin əldən verir. Belə bir nicat yolu verilən bir yol göstərir Allah təbarək və təala. Yəni, bu ziyan, əgər insan bu ziyanın içində getsə və buna diqqət eləməsə və ömrün ilə fərdi həyatda keçirdib, bu Allahın andına diqqət eləməsə, yəni bütün vücudu getdi. Allah təbarək və təala elə ki, nicat yolunu tanıtdırır insanlara, təbiidir ki, ən gözəl yolu tanıtdırır. Quranın müxtəlif surələrinə baxın. Allah təbarək və təala bu məsələləri müxtəlif surələrdə də bəyan edib. Amma Əsr surəsində xülasə və dəqiq ümumi qanunları istisna eləyib ki, kimlər ziyandan çıxacaqlar? İman gətirəsən gərək. İman, yəni usuluddin, furuuddin. Usuluddinin var, furuuddinin var. Dinin köklərin, tohid, Allahın ədaləti, Allahın yecanəliyi, peyğəmbərlik qəbuldur, imamət qəbul eləməlisən. Qəlb eləməliyik və məad, qiyamət. Bu oldu zehni iman, əqidədə, qəlbdə və əməldə də iman gətirməkdən ötürü imanın nişanələri də Firuddindir. Namazdan tutmuş da axıra qədər. Əməli salih imandan digərdir. Yəni, əməli salih artıq o namaz qılandan sonra başqa gözəl əməllər yerinə yetirməlisən. Sədəqə verməlisən, iş görməlisən, ilahi hüquq və qanunlardan danışmalısan, yetim doyuzdurmalısan və bir-birinə həqqi deməklik, həqqi çatdırmaqlıq, həqqə dəvət eləməklik, ədalətə dəvət eləməklik. Bu özü bir məktəbdir. Və Quranın bir qisməti, üçdən bir qisməti bundan danışır ki, həq yolunda, Allah yolunda, Quran yolunda Peyğəmbərin, Əhl-i Beytin məktəbi nədir? Bu özü bir kitabdır və səbir, səbirdən də məqsəd mübarizədə, müqavimətdə səbir eləməkliyik. Nəinki evdə otur, çətinliyi müqabilində səbir eləməkliyik. Çətinlik harada gəlir? Çətinlik orada gəlir ki, insanı tutub atırlar zindana. İnsanın malın əlindən alırlar. Bu mübarizə, bu iman yolunda. İman yolunda görün, nə qədər imamlarımız çətinlik çəkiblər. Kərbalanın özünə baxın. Ağa Əba Abdillah Hüseyin əleyhissalam bu mübarizədə nə qədər görün səbirli oldu. Səbirli bu demək deyil ki, mən səbir eləyim, Yəzid nə qədər fitnə fəsad törədir bu xalqı, bu milləti, hansı günə qoyursa eybi yoxdur, bizim xalqımız səbirlidir, döşün bunlara, vurun bunların başına. Bunlar səbirlidir, vurduqca başını salacaq aşağı səbir eləyəcək. Bu səbir yoxdur, belə bir səbir İslamda yoxdur. Bu səbirdir, bu məzlumiyyət ki,
ən bədbəx insanlar, ən bədbəx xalqlar bu cür dözürlər zülmə. Allah buyurur, Təbarəkə və Teala bir ləhzə də olsa zülmə dözməyin. İmam Hüseyn əleyhissalam 100 min qoşunun müqabilində dözdü və mübarizəyə girdi. Son nəfəsinə qədər və eşqdən, imandan, əməli salihdən, həqdən son nəfəsinə qədər səbirlə mübarizə apardı. Məqsəd səbirdən budur. Hər halda Allah Təbarəkə və Teala bu dörd üsulla insanları qəflət yuxusundan oyadır və elam eləyir ki, hər kəs bu əsilləri, bu prinsipləri ələ gətirə bilsə, fərdi və ictimai həyatın bu əsillər üzərində qura bilsə, deməli, nicat yolunu tapıb. Deməli, ömrünün sərmayəsindən istifadə edib və ömrü ondan ötürü artıq Allah ki, ona ömür verib və o cəmiyyətə ki, bir fürsət verib, o cəmiyyət artıq əbədi saadət yolunu ələ gətirib. İndi bu əbədi saadət yolunda şəhid də verəcək, əziyyətə də düşəcək, zindana da düşəcəklər, müxtəlif çətinliklər var. Onların da birindən, bu yolun da birindən, əslindən biri həmin səbirdir. Mübarizə yolunda, müqavimət yolunda. Beləliklə, iman gətirməlik, yəni Allaha möhkəm etiqad, onun peyğəmbərinə, onun göndərdiyi imamlara və qiyamət gününə möhkəm eşq bağlamaqlıq və onları həmişə insan öz yanında, öz qəlbində möhkəm tutmaqlıq. Əməl-i salih bütün sahələrdə, bütün zamanlarda insan gərək daimən əməl-i salih fikrində ola. Müminin xüsusiyyəti budur. Bu barədə biz çox danışmışıq. Həqqə dəvət eləməklik, yəni həm özün həqqi, ədaləti, hüquqi ilahini qəbul eləməlisən, bilməlisən, başa düşməlisən və digərlərinə də bu yolda getməyə kömək eləməlisən. Bu üçüncü əsil və dördüncü əsil də ki, yenə qeyd edirəm, səbr eləməklik, burada məqsəd sabit qədəm, həq yolunda, mübarizə yolunda, müqavimət yolunda, zülümlə, haqsızlıqla, zülümkarlıqla, fitnə ilə, fəsadla və imam-ı zamanın zuhurunun hazır olmasından ötürü bu günləri müxtəlif yerlərdə, müxtəlif ölkələrdə, müxtəlif mövzulardakı mübarizələr gedir. Sən də bir mübarizə yolunda dayanmalısan, əlindən gələn malınla, canınla, köməkliyinlə bu mübarizə yolunda sabit qədəm olmalısan və ibadətdə də, itaətdə də eyni sahədə müqavimət və müsibətlərdə və müşkilatlarda dözümlü olmalığa və müşkilatın o müsibətlərin bir ləhzə də olsa iman nöqtəyi nəzərindən bu yolda zəifləməməklik. Budur səbir. Beləliklə, Əsr surəsini biz yenə də nəticə alırıq ki, insan özünün ömür sərmayəsin, ömür sərmayəsindən çox gözəl şəkildə verilmiş fürsətdən istifadə eləməlidir, bəhrə götürməlidir. Necə bir tacir, yaxşı tacir, zirək tacir, bilir ki, onun əlində olan sərmayəsindən, onun əlində olan malından yaxşı istifadə eləsə, hər bir manatından, hər bir qismətindən deməli apardı. Ömür də bu cürdür. Hər bir gün, hər bir saat, hər bir dəqiqə insan üçün böyük bir sərmayədir. Bəzən bir an, bir dəqiqə
elə bir mühümdür ki, əgər o dəqiqədə insan kəlmə-i şəhadətin dedi, döndü, oldu, tövbə eləyə bildi, bir dəqiqədə, 30 saniyədə, deməli, ömrünün sərmayəsini yaxşı istiqamətə dəyişə bildi. Yox, deyə bilmədi, fürsət əldən getdi, 50 il, 60 il, 100 il yaşadı, şeytan buna o bir dəqiqəni imkan vermədi ki, tövbə eləsin, dönsün, haqqın yoluna gəlsin. Və bilirik ki, ölüm də saniyə ilə, dəqiqə ilə, saatla, günlə, həftə ilə, illə hansında gələcək bilinmir. Deməli, bunların hamısı bizim üçün bir qənimətdir və sərmayədir. Allah təbarikə və təala and içir. Elə bir əzəmət, qüdrət sahibi olan Allah, yerin, göyün, kainatın, varlıq aləminin sahibi olan Allah and içir. Ki, ben de ayıl yuxudan, senin ömrün o gözelliği bu dediğimiz xüsusiyyətlerdədir. Bu məsirə düşməsin, bu yola düşməsin, getdün, həm bu dünyada əldən getdün, həm o dünyayı xarab elədün. Bəs hər bir an insan fikirləşməlidir ki, mən öz saatlarımı, öz dəqiqələrimi, öz ömrümün o günbəgünün hansı gözəl yolda keçirdim? Hərə öz sahəsində, elm, elmi sahədə, ticarət, ticarətdə. Amma bu prinsiplər əsasında. Bəzən hədislərdə var, hər bir saatin özünün boş vaxtı olsa duası var, ibadəti var, zikri var. Məsələn, saat sübh namazından sonra bu cür, gün ortaya yoxun bu cür, saat gün orta namazından qabağı bu cür, gün orta namazından sonra axşama qədər bu cür saatlarda bir-bir bölüblər zikirlərə. Ona görə ki, ömür insanın sərmayəsidir, əgər onu hədər əlindən versə, fitnə, fəsad və şeytanın proqramları gəlib tutacaq o fürsətin yerin, batil, batil əməllər insanı aparacaq o aqibəti bilinməyən, aqibəti həlak olan belə bir həyata həm dünya yadından çıxacaq ki, bu harada qərar tutub, həm ahirət yadından çıxacaq, nə iman, nə əməli salih, nə həq, sübdən axşama qədər ancaq keyf, damaq, çalıb oynamaq, yemək, içmək, bütün o zehni, fikri hamısı gedəcək şeytanın ixtiyarında. Amma əgər bu yola gəlsə, Allahın sifariş elədiyi yolu, özü üçün, ictimaiyyəti üçün əsl qərar versə, təbiidir insan həm özün, həm cəmiyyətin nicat verəcək onun əməli ilə, onun fikri ilə, onun zehni ilə və İslam ümməti əslində nicat tapacaq. Və innəl ərzə yərithüha ibadiyə salihun. Yenə Quranın bu ayəsi çox mühümdür ki, Allah təbarikə və təala bu əmirlər vasitəsilə bəşəriyyəti islah edir, islah eləmək istəyir ki, islah olun, ta yer üzün salih bəndələr idarə eləsinlər. Zalimları, fasiqləri, cinayətkarları, quldurları özünüzə rəhbər seçməyin və onları özü üçün nümunə qərar verməyin, onların o şeytanı proqramlarına baxmayın. Hər bir nəfəs insanın ömründən gedir. Bəs insan çalışmalıdır ki, hər bir nəfəsin hədisdə var Allahın itaətində qərar versin və Allah üçün istifadə eləsin. Ona görə ki, hər bir nəfəs ilahi bir sərmayədir insandan ötürü. Hər bir nəfəsi ki, insan alır, o Allahdan Allah tərəfindən hər bir bəşərə verilmiş bir ilahi sərmayədir, ömrünün bir cüz qismətidir. Əgər qəflətdə eləsə, bu qəflətdə yaşasa və Allahdan uzaq yaşasa, yəni bu ömrü nəfəs bə nəfəs əlindən verdi və boş yerə istifadə edir. Rəvayətdə var, insanın hər bir nəfəsi onun ölümünə tərəf gedən bir addımdır. Yəni, artıq sərmayə getdi. Necə o bız əriyər,
işçinin qabağında böyük bir buz topası qoyarsan, gün vurduqcan əriyər, insan da bu cürdür. Gün keçdikcən, zaman keçdikcən, ömür əridi, sərmayə qutardı, ta əbədi bir ömrə gedib çataq. Ki o əbədi ömrün də yolun, irizin Allah burada and içə-içə, Allah təbarək və təala nə qədər Quranda and içib. Bəzən 11 dəfə dalbadal and içir. Nə qədər and içərlər bəşərin yuxudan ayılmasından ötürü, qəflətdən ayılmasından ötürü. Bu andların cavabını biz verməliyik. Ki nə qədər insan gərək cahil ola, qəflətdə ola, yuxuda ola ki Allahın andlarına diqqət eləməyə. Allah and içir ki, səadət oradadır ki Allahın eşqi ilə yaşayasan. Allahın verdiyi sərmayəni onun öz yolunda, onun dediyi yolda istifadə eləsən, həm dünyada ruhun rahatlıq tapacaq, həm də axirətdə özün üçün artıq nicat yolunu tapmısan. Bəs hər bir mömin bəndə daimən belə bir həqiqəti yadında saxlamalıdır ki, mənim imanım, əməlim, mübarizəm, müqavimətim bu Əsr surəsində daimən qeyd olunur. Hər gün Əsr surəsinin və onun tərcüməsini oxumaq lazımdır. Ki, insan ömrünün qədrini bilsin. Fikrin, zikrin, əməlin, təfəkkürün, zehnin, şeytan və şeytanın təbliğatlarında qoymasın. Ancaq Allah adamların gəlsin, ancaq Allahın eşqində, mübarizədə, müqavimətdə olan alimlərin, müştehidlərin və onların aşiqlərinin ardıcı olsun. Daimən həqq sözü qəbul eləməyə gərək özündə hazır olsun. Həm özü həqqi qəbul eləsin, həm də həqq yolunda mübarizədə hazır olsun. Və bu yolda olan o çətinliklərə gərək səbr eləsin. Malı gedəcək, canı gedəcək, nə bilim, qolu gedəcək, qıçı gedəcək. Allah yolunda, mübarizədə, müqavimətdə hər bir şey insana başına gələ bilər, bəri başdan hazır olsun. Bəlkə də onun başına bir şey gəlməyəcək, amma insan ruhi nöqtəyi nəzərdən, mənəvi nöqtəyi nəzərdən bu çətinlikləri gözünün qabağında almalıdır. Nəhayətdə biz Allah təbarək və təaladan an veririk onun izzət cəlalı xatirinə, bizlərə tofiq versin inşallah bu ömür sərmayəmizdən onun əmri əsasında, onun dediyi yollarda ləhzə bə ləhzə istifadə eləyə bilək, ta ömrümüzü, canımızı bizə verilən o saatla, dəqiqə ilə keçən o nəfəsimizi inşallah hədər verməyək. Hər bir nəfəsimizə görə Allah bizə xüsusi bir mükafat versin, onun razılığını ələ gətirə bilək və tayin ki, İmam-ı Zamanımızın zuhuru tezləşsin. Və səlamu aleykum və rəhmətullah və bərəkət.